İbrahim məqamı, Həzrəti İbrahimin ayaq izləri. Kəbənin qarşısında kiçik bir qübbənin altında qorunan qədim bir daş. Bu adi bir daş deyil. Bu İbrahim peyğəmbərin ayaq izlərini daşıyan, əsrlərin yadigarı olan İbrahim məqamı. Quran-ı Kərimdə bu yer barədə belə buyurulur: İbrahim məqamını namaz yeri edin. Həzrəti İbrahim peyğəmbər Allahın əmri ilə oğlu Həzrəti İsmail ilə birlikdə Kəbəni inşa edirdi. Ancaq hündür divarları tikərkən əli yuxarı hissələrə çatmırdı və burada möcüzə baş vermişdi. Rəvayətə görə İbrahim peyğəmbər xüsusi bir daşın üzərinə qalxaraq Kəbənin divarlarını hörməyə davam edirdi. Və ən heyrətamiz məqam isə bu daş üzərində peyğəmbərin ayaq izlərinin qalmasıdır. İbrahim məqamı zaman keçdikcə bir sıra dəyişikliklərə məruz qalmışdı. İslamın ilk dövrlərində açıq vəziyyətdə olan bu daş zamanla daha yaxşı qorunması üçün örtülmüş və metal məhəccərlərlə əhatələnmişdi. Əməvilər və Abbasilər dövründə onun ətrafında müəyyən abadlıq işləri aparılmış, qoruyucu strukturlar əlavə edilmişdi. Osmanlılar dövründə isə daha da möhkəmləndirilmiş və bəzədilmişdi. Müasir dövrdə xüsusilə Səudiyyə Ərəbistanı hakimiyyəti zamanı ətrafı genişləndirilmiş və ziyarətçilər üçün daha rahat mühit yaradılmışdı. Hal-hazırda bu daş kvadrat formasında olub, eni və uzunluğu təxminən 40 sm, hündürlüyü isə 50 sm-dir. Bu məkan xüsusi billur şüşə ilə örtülmüş metal məhəccərlərlə qorunur və üzərində Quran ayələri həkk olunmuşdur. İbrahim məqamı min illərdir ki, müsəlmanlar üçün müqəddəs bir ziyarət məkanıdır. Həcc və ümrə zamanı minlərlə müsəlman bu məqamda namaz qılır və dualar edir. İmam Sadiq əleyhissalam buyurur: İbrahim məqamında qılınan 2 rükət namaz 1000 rükət namaza bərabərdir. Başqa bir hədisdə buyurulur: İbrahim məqamında dua edin ki, çünki orada dua qəbul olunur. İbrahim məqamı təkcə bir daş deyil, o İbrahim peyğəmbərin izlərini, möcüzəsini və Allahın əmrini özündə yaşadan müqəddəs bir abidədir. Həcc və ümrə ziyarəti zamanı müsəlmanlar buraya gəlib bu möcüzəvi məkanın feyzindən bəhrələnirlər.